Yollanırıq müqəddəs Şəhidlər Xiyabanına, Azərbaycan rayonunda yerləşən Qəhrəmanlar Parkına. Bu balacalar da bizdən gedirlər. Yəni Şuşadan gələn gülləri, Cıdır düzünə yığılmış gülləri, İsa bulağına götürülmüş torpağı biz söz verdiyimiz kimi Şəhidlər Xiyabanında, Qəhrəmanlar Parkında şəhidlərimizin üstünə tökəcək ki, onlar rahat olsunlar ki, onların məzarlarının üzərində Şuşa torpağı var. Şuşadan yığılmış çiçəkləri var.